Gecenin kucağında ana dil sesi yatıp, kucaqlayıb göyləri yerin nəfəsi yatıp, bulutlardan aşağı uyuyub ay ışığı, dünyanın yaraşığı bir eşq həvəsi yatıp, İki dünyalı sirdə baş əyib ulu dərdə, ağ göydə, qara yerdə Tanrı kəlməsi yatır, Tanrı kəlməsi yatır. Ağ göydə, qara yerdə yatan Tanrının ən müqəddəs kəlamı olan, hər zaman bir-birimizi görəndə İçimizdə sevgi hisslərini oyadan, İslam mədəniyyətinin ən mübarək kəlamı. Salamlarımız olsun hər birinizə, sevgili izləyicilərimiz. Hər vaxtınız xeyir olsun. Xeyir olsun.
baxdım, görmədim. Əfəndim, xocam, hardasan? Ömür binama hörmədim, yüksəyim ucam. Hardasan? Bir dağı aşıb qalmışam, eşqə yanaşıb qalmışam, yollarda çaşıb qalmışam, ələməm, haçam, hardasan? Eşqlə sərsəri gəzirəm, məndən içəri gəzirəm, Adəmdən bəri gəzirəm, ey Adəmdən bəri gəzirəm, Buddayam, hacam, hardasan? Akifəm, qəlbimdə ahım, qoy ahım olsun pənahım. Bilmirəm nədir günahım, ay məndən qaçanım, hardasan? Könlümə baxdım, görmədim. Əfəndim, xocam, hardasan? Yüksəyim, ucam, hardasan? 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 Bu gözəl müşayiət üçün eşq olsun Firidun Tovuzlu. Təşəkkür edirəm və Mail Quliyevin rəhbərliyi ilə bu gözəl dəstəyə, bu gözəl musiqiçilərimizə, hər birinizə təşəkkür edirəm. Xoş gəlmisiniz deyirəm. Aylardır, günlərdir, bilmirəm heç neçə illərdir məndən qaçanım bir nəfəri hardasan deyə bugünkü proqramımıza qonaq gətirmişəm. Kəmandar Ələsgəroğlu, mənim ruh param, könül param, şeir param. Kəmandar Ələsgəroğlu və bizim gözəl aşığımız, xanım xatın aşığımız Günel Qurbanova ilə hər kəsi salamlayırıq. Gününüz, anınız, zamanınız xeyir olsun dəyərli izləyicilərimiz. Sözü qonaqlarımıza ötürürəm. Buyurun əfəndim, xocam, hardasın? Mən də dəyərli tamaşaçılarımızı alqışlayıram. Onlara axşamınız xeyir deyirəm. Mən heç bir yerdə demək olar ki, deyiləm. Həmişə ruhən sizlə bir yerdəyəm. Ruhən mən həmişə millətimlənəm. Bugün də dəvətinizə görə çox sağ olun deyirəm sizə. Açığı qaçmaq deyil, sadəcə ola bilər. Biraz qayğılar artıq o səbəbdən imkan edib düşə bilməmişik sizin verilişlərə. Amma həmişə izləmişik, həmişə sevmişik. Bu verilişi sevdirən isə bu verilişi mən həmişə demişəm. Bu verilişdə bir xərqilik, bu verilişdə bir mənim ruhumu oxşayan nəsə var ki, məni çəkib. Və bu verilişi də həmişə o ruhu yaradan, o güzəlliyi yaradan sözdür. Sizlə bir yerdə olmamdan çox şadam, çox məmnunam. Mən elə başa düşürəm ki, bugün tamaşaçılar da bizim sözümüzdən, söhbətimizdən nəsə götürəcəklər, hansısa bir mənəvi qida ilə qidalanacaqlar. Bizim bir-birimizlə duetlərimiz belə söyləyək, həmişə ruhumuzu oxuyub, yəni ruhumuzu söyləmişik. Bugün də elə bir ərazidə yerləşir ki, Allah'ın olsun, mən çox məmnun oldum. Yəni, belə bu hava, bu gözəllik, bunu fikirləşib eləməz bu çəkilişi bu yerə saldığınıza görə mesela salanlara eşq olsun. Yəni sizin şəxsən özünüz yəqin ki buna təşəbbüs edirsiniz. Şeyx xanım, siz dediniz mən hardayam? Mən yaratmaqdayam, yaşamaqdayam. Yenə də sevməkdəyəm əvvəlki kimi. Amma deməyin ki, yəni bu yaşlaşıb, qocalıb. Demə, xarabada qarğalıqdır bu.
Demə bir boş yurtda darğalıqdır bu. Demə qocalıqda yorğalıqdır bu. Səni bu göylərin yeri dəyməmiş, bir bəni Adəmin əli dəyməmiş, olçan durnanın teli dəyməmiş, əlləri sifəti, paltarı dümaq, üfüqdə alışan günəşdən parlaq, nurlu bir varlıq tək öyəcəyəm mən. Səndən ışıq alır ayın parası, günü kölgəliyir gözün qarası, nə eləyim, nə tər deyim ki sana, az alım, zalim balası. Hələ xəyalınla uçunur ruhum, hələ xəyalına möhtaçdır ruhum. Hələ eşqinlə dağlar aşıram, bir körpü arzumla qucaqlaşıram. Hələ ki ən uzun yollar bir cığır, hələ ki bu dünya bir baxışının, bir zərif sözünün yarısına sığır. Hələ ki xəfifcə bir gülüşündən dünya nur yağır, istilik yağır, dağdır, soyudur dumanı çəni. Həmişə canımda duymuşam səni. Həmişə hər yerdə deyəcəyəm mən, Məcnun uşaq imiş, balaca imiş. Məcnun nə bilirmiş məhəbbət nədir? Səni dəli kimi sevəcəyəm mən. Gəl bir nağıl quraşdıraq. Girək nağıllar içinə. Daha sığmır ömrüm günüm. Ürək nağıllar içinə. Bu dünya bizə yar deyil. Gəl uçaq göydən o yana, bəlkə bir bayatı çağıraq. Bu kəmtər fələk o yana. Nə qəribdir bu sevdalar, bu dünya qürbətdir bizə, zalim ayrılıqlar. Gör nəyi öyrətdi bizə, dözməyi öyrətdi bizə. Səni görmək bir arzudur, sənsiz yaşamaq həqiqət. Mən elə bir aşiqəm ki, nə şəriət, nə mərifət. Gəli mənim ilkim sonum, gəl ölüb yoxa varmamış, gəl içimdə nalə çəkən, bu ürək sinə yarmamış. Gəl bir nağıl quraşdıraq. Girək nağıllar içinə, daha sığmır ömrüm günüm. Ürək nağıllar içinə, ürək nağıllar içinə, nağıllar içinə. Amandır. Amandır ləngisin gecikli axşam, ömrümün gündüzü bitməsin gərək. Mən indi bilmişəm nədir arzukam, mən indi bilmişəm nəymiş sevmək. Çıraq ışıqlanar sönməzdən əvvəl, getmə ey baharım, ey gündüzüm gəl. Soyuq bir ürəyə necə dözüm, gəl. Payız yarpaqları qışın əvvəli, axşam şəfəqləri gündüzün sonu, gəlməsin, yetməsin ürəyimdəki bu odun ateşin, alovun sonu. Çıraq ışıqlanar sönməzdən öncə, baharı duyuruq, bahar gedincə. Getmə ey baharım, ey gündüzüm gəl, soyuq bir ürəyə necə dözüm, gəl. Uzansın baharım, gündüzüm mənim, qalıb ürəyimdə çox sözüm mənim. Bu yaşda ömür də şirin olurmuş, bu yaşın sevgisi dərin olurmuş. Getmə ey baharım, ey gündüzüm gəl, alovum, ateşim, odum, közüm, gəl. Gəl, gəl ki danışaq, gəl ki bugün dərdləşək. Ay dərya kənarında bir ev tikmişəm, ay hasarım çəkmişəm, üstünü örtmüşəm. Ay bu gələn gözələ gözüm dikmişəm, axşama gülər oxur bülbülər, belə deyirlər.
Konuştum senden sabahı, sığındım eşkine bir pay görmedim. Sığındım eşkine bir pay görmedim. Dumanla savay, şenle savay bana. Ay kaytan eşkaba sıçranan günleri, kaytan eşkaba sıçranan günleri, aklımı başından alan günleri. Kaytan eşkaba sıçranan günleri, aklımı başından alan günleri. Ömürden saymıram öten günleri. Ömürden saymıram öten günler. Oduna yandığım günden savayı. Hanıyay sevdasına uçtuğumu ses. Sevdasına uçtuğumu ses, nerede düşmeyenler derdimi bilmez. Terk ettin Rasim'i, ey, ay canım. Terk ettin Rasim'i, demedim mi bəs? Yoktur bir kimsesi menden sana. Aman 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 aydan aycan, yan semenler aşanda, bülbül bana uçanda. Yan semenler aşanda, bülbül bana uçanda. Eşilerden evmedi, hatırlayarsan beni. Eşilerden evmedi, hatırlayarsan beni. Hatırlayarsan
Teşekkür edirik Günel Qurbanova sizə bu gözəl ifa üçün. Ovqatımızı oxşadı. Verilişimiz axarına düşdü. Kamandar Ələsgərova. Bundan sonra davam eləmək çox asan olar sanıram ki. Söhbət nədən gələcək və şeirlərimiz hardan gələcək. O musiqilərin axarında biz davam etdirəcək. Və Güneli bu gözəl müşayiət üçün mən musiqi heyətinə təşəkkürümü bildirim. Mail müəllimin rəhbərliyi ilə bizim qarmon ustamız, gözəl sənətkarımız, böyük sənətkarımız Mail Quliyevin rəhbərliyi ilə bu gözəl ansambla təşəkkürümüzü bildirək. Nağarada Orxan Vəliyevə, zərb alətlərində Ramiz Məmmədova, bizim gözəl sintezator ustamız, gözəl peşəkar sintezator ustamız Mehman Tovuzluya və eyni zamanda ikinci bir sintezator ustamız Agil Novruzovuna və hər zaman bizim verilişlərdə musiqisi ilə ruhumuzu oxşayan gözəl saz ifaçımız Firudin Tovuzluya. Təşəkkürlərimizi bildirək və axarınca Günel Qurbanova. Görüşmə payını buyurun, göndərin. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız, hörmətli tamaşaçılarımız. Mən də sazlı, sözlü, nəğməli, musiqili, duyğulu könüllərdən duyğulu könüllərə salam göndərirəm. Hörmətli Çiçək xanımın adından, Kamandar müəllimin adından ustadım və gözəl musiqiçilərimiz adından hər kəsə salamlar olsun. Musiqili dolu günləriniz olsun deyək. Xoş gördük. Təşəkkür edirik. Kamandar bəy, bugün biz sizi məmləkətimizin ən gözəl güşələrindən olan Göygöl rayonuna dəvət elədik. Özümüz də dağlar oğlusunuz. Səfalı yerlərdən, yəni Tovuz rayonunun Bozalqanlı kəndindən təşrif buyurub gəlmisiniz. Dağlar bizim dağlara bənzəyir. Yəni cümlə məmləkətimizin ən gözəl güşələrindən birindən cəm olduq və tamaşaçılarımız da elə bu gözəl güşədən Topal-Həsənli kəndində yerləşən Qaladibi ailəvi istirahət məkanından salamlayırıq. Sanıram ki, şeiriniz də, ovqatınız da bax bu axar suların ahənginə, bu dağların havasından həmahəng olur, səsləşə bilir. Necə bilirsiniz? Mən buradan getmək istəmirəm. Çünki mən şair belə yerdə deyir ki, ölüm elə bu yerlərdə qalardı. Bu yerdə qalardı. O mən mütləq çatan kimi evə mütləq deyəcəm, naxaq indi o dağların başından gərək orada qal olaydıq. Ömrümüzü gül ömrünə bənzədib, zirvədə qar, pətəkdə bal olaydıq. Allaha tən, haqqa yardı zirvələr. Yaranmışdan dumaq qardı zirvələr, ömrümüzü uzadardı zirvələr, naxaq indi o dağların başından. Üzümlərdə quş olmaq da gözəldir. Şimşəklərə tuş olmaq da gözəldir. Lap o yerdə daş olmaq da gözəldir. Naxaq endik o dağların başından. Kəndin hər nemətdən yenə var payı. Qayanın kəkotu, dağın qar payı. Uzanıb yatdığım çəmən çarpayı. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Hər yan cənnət olar qəşəng bağçalar. Bağban can yandırar, qəşəng bağ salar. Ay qəşəng həyətlər, qəşəng bağçalar. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Bu da yəhərləyib mindiyim bozdaş. Kövrəlmə ürəyim, tab gətir tablaş. Ömrümün ləzzəti, köhnə dandaş. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Vurğundur bu yala, yamacı ənvər. Meyl edir yarpıza, umaca ənvər. Ay quzu otaran balaca ənvər. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Nə yaxşı görüşdük sizinlə. Bugün sənətkarlarla bir arada olmaq, belə gözəl qardaşlarla bir arada olmaq xoşdur. Və sizin verişdə olmaq xoşdur. Təşəkkür edirik. Bugün mən bilirəm ki, elə Güneldə, elə ansamblda bax bu gözəl musiqiçilərimiz də xüsusi verə biləcək, yəni yəqin ki, tamaşaçılara. İnşallah. O zaman şagirdlərinizdən adını çəkdiniz, vurğuladınız, bəli. İki şagirdiniz deməyək, şəhirdiniz deyək da. Şəhər deyirik, ustad şəhər. Şəhərdiniz deyək, ustad şəhər deyək. İki şəhərdiniz bu verilişlərdə Günel Qurbanova və Firudin Tovuzlu. Gəlin Firudin Tovuzlunun da bir ifasını alaq, bir solo ifasını alaq və sonra bir
şagirdlərinizlə bağlı, ustad şəhid ənənəsindən və sazımızın bu günündən danışaq. Danışaq. Və Kəmandar Ələsgəroğlu'nun özünün bu səviyyəyə qədər gəlib çıxmağı hansı bulaqdan, hansı ocaqdan qaynaqlanır? Axarınca davam edir.
gözəl, eşq olsun. Təşəkkür eləyirik Sağ ol, Feridun sağ ol, Tovuzlu Feridun bəy. sizə və Sağ ol, sizə səsimizə səs qatan, o həmahənglik verən bax bu gözəl nağara Musiqisilər. və zərb alətində çalan Ramiz bəyə, sintezatorda müşayiət edən qardaşlara hər birinizə təşəkkür eləyirik. Var olun. Adamın belə şagirdləri olanda nə demək istəyir ki, Kəmandar bəy? Yəqin ki, mən bugün fəxr eləməyə haqqım da var. Yəni, mən bunu çox səmimi söyləyirəm. Hər dəfə bunların uğurlarına bayaq başında söylədim ki, mənə də cavanam, yəni cavan qalmamın səbəb bax belə mənim qollarım, qanatlarımdır, nəfəsimdir bunlar mənim. Yəni, doğrudan da hər dəfə onlar bu uğurlarla sevindiriblər. Mən elə bilirəm, yaşayıram, mən elə bilirəm, mən həyatda nəsə eləmişəm. Əslində, bu sazın tarixi böyükdür. Yəni, Firidunun bayaq durub əsl aşıq havası, aşıqlarımıza xas olan tərzdə, saz sinəsinin üstündə, yəni sazla heç bir, mən o göylərlə əlləşirdim mən bilirəm, amma saz onun sinəsində saz kimi səsləndi. Əsl aşıq havası Dədə-Baba yolu, indi müəllim əlində bunu bilir. Yəni bu çox çətindir bugün, hər zamanda. Yəni qatqısı yox. Yəni bugün təmiz bal tapmaq çətin olur ha. Yəni çox qatqısı olur, yəni daha doğrusu. Yəni təmiz aşıq musiqisinin də, sazın da bu dəqiqə həm eşitmək çətindir, görmək çətindir, həm də əslində çoxlar fərqinə də varmazlar. Heç kim öz ayranına turş deməz. Firidunu bugün təmiz pətəkdən süzülən bal kimi. Bala bənzədir, balardır. Təbii ki, biz də saz müqəddəsdir. Yəni sazı bugün o hala saldılar ki, yəni mən ümumiyyətlə o adamların çaldığı alətə də saz demək istəmirəm. Əslində o yazıq sazdır. Amma o bilinəndə ki, onu minib səyirdirlər, yəhərləyirlər, qantarğa verirlər saza, başı üstündə, yəni o artıq müqəddəslikdən çıxır. Yəni biz Quran-ı Kərim yox idi yer üzündə, hələ biz saza tapınanda, saza and içəndə, yəni qopuzumuza and içəndə heç Quran haqqı demirdik. Bəli, saz özü Quran qədər müqəddəs. Bəli, o müqəddəsliyi bir pozanlara ar olsun. Böyük Ustad Dədə ilə Ədalət onların sözünü deyib, mən indi onu o tərzdə deməyəcəm, amma hər halda onların cavabını olan verib. Böyük ustadımız verib. Bugün sazı saz kimi istəyirəm yaşasın. Yəni mən ömrümü ona xərcləmişəm. O böyük ustadımız Hüseyin Bozalğanı deyirdi, hər cəfəklər saz götürüb söz deyib, aşıqlıq adını sana çəkməsin. Çivi, milçək, zəmbur kimi sızdayıb, qanqalı şəhdini şana çəkməsin. Bugün o çivinlər, o milçəklər zəmbur araya deyirlər də. Yəni sızdayıb, dızıldayıb, o qanqalın şəhdini şana çəkə bilərlər. Amma çiçəyin şəhdini şana çəkmək belə olur. Yəni bunu biraz obrazlı şəkildə dedim, amma hər halda bunu görmək lazımdır. Yəni çəkinməmək lazımdır. Mən həmişə şagirdlərimə söyləyirəm ki, yəni ola bilər hardasa sizi, ola bilər efirlər, o böyük adlar, sanlar, biraz göz qamaşdırıcı işlər sizi çəkindirir o işdən, çəkinməyin. Böyük Əsədi Şirazi deyirdi, yarasa görmürsə əgər günəşi, bundan azalar mı onun ateşi? Yəni bundan ateş azalmaz. Əksinə yanmaq lazımdır ki, daha da bizi köhnəliyə qaytarasınız, o keçmişə qaytarasınız, bizi özümüzə qaytarasınız, bizi millət olaraq yaşadasınız. Yəni millət öz mədəniyyətinlə yaşayır. Kəmandar Ələsgəroğlu deyir ki, mən hələ elə qocalmamışam, mən hələ cavanam. Ancaq maşallah, nə qədər şagirdiniz olub, indiyənəcən, yəni belə peşəkar. İndi özləri də söyləyə bilərlər, yəni mənim o sayı deyə bilmərəm, yəni mənim yüzlərlə şagirdim olub. Yəni hazırda da var, yəni mən yenə deyirəm. Mən yenə də tədris edirəm. Səsi sonra hər yerdən gəlir şagirdlərimizin. Aşıq Əsəd Rızayev adına 9 musiqi məktəbi var, 7 illik uşaq musiqi məktəbi. Orada yenə də sazı tədris edirəm. Əvvəlki alovumla, əvvəlki közümlə, yəni heç nədən çəkinməyərək. Həm də bir, bax bu şagirdlərinizə bir atalıq qayğısı da eləyirsiniz. Elə bil ki, şagird, müəllim, ustad ənənəsindən dolayı bir ata-bala münasibəti də olur sizdə. Günelin bilirəm ki, ürəyi doldu ki, o dəmləri vurğulamaq istəyir. Buyurun Günel xanım. Çiçək xanım, mənim 10 yaşında balaca bir qara qız idim. Çiynimə saz alıb, cürə saz alıb Kəmandar Tağıyemin yanına gedəndə. 10 yaşım var idi artıq. İllər keçib,
azdan çoxdan tanınırıq Kamandar müəllimin yanında, bunu demək biraz yaxşı çıxmaz. Azdan çoxdan tanınırıq, amma Dədə Ələsgərin bir sözü var sazımızın banisi ki, bir şair ki, üstadına kan baxa, onun gözlərindən qan damar. Bəzi insanlar var ki, bu ustadların şərtlərinə aiddir və Kamandar müəllim şərtlərinə aiddir ki, efirləri görəndən sonra, biraz yüksəliş olandan sonra ustadlarını salam verməyə də ərindilər. Bəli, unudurlar. Amma mənə elə gəlir ki, burada seçilmişlərdir ki, biz bugün Kamandar müəllimin yanındayıq. Eşq olsun sizə. Həm də bu mənim ümumiyyətcə bu uşaqlarla məşğul olduğum kəndin özü bugün Azərbaycanda Ozan Aşıq Dövlət Aşıq Hüseyin Bozalğanla Ozan Aşıq Sənəti Muzeyi elə Bozalğanlı kəndinin ərazisindədir. O da təsadüfdən seçilmədi o yer. O yer ona görə seçildi, o kənd ona görə seçildi ki, orada böyük ustadımız bu Ustad Aşıq Ələsgərlə adı bir çəkilən Hüseyin Bozalğanlının adını daşıyır. Yəni onun kəndidir, onun əvvəlcə istədilər evində açılsın o muzey, amma o şərait imkan vermədiyinə görə kənddə ayrıca böyük bir, indi hal-hazırda Mədəniyyət Nazirliyi orada çox böyük bir muzey tikməkdədir. Hal-hazırda onun tikintisi davam edir. Yaxın günlərdə açılışı olmalıdır. Tovuzda, yəni Bozalğanlı kəndində. Həm də bunların özlərinin dərs keçdiyi, o məşğul olduğu ev, o da 16-cı əsrdən bəri mən tanıyıram, ondan tərəfə, yəni mənim tanışdığım yoxdur. Bozalğanlıda Aşıq məktəbindən 16-cı əsrə gedib çıxıb mənim tanıdığım o ustad ənənəsi. Yəni bunlar elə Fürdünün özü də Günel də Çofra Ələsgərin ocağında, yəni onun bulağından su içiblər. Yəni mən onun oğluyam. Yəni bunlar da təbii Aşıq ocağında dərs aldılar. Yəni bugün o saza məhəbbət, sazda dürüstlük, düzgünlük, klasik Aşıq musiqisini yaşatmaq hamısı o kökdəndir, o məktəbdəndir, ocaqdandır. Ocaqdandır, bəli. Kamandar Ələsgər oğlu, ustad oğlundan şəhər də olmaz, belə deyirlər, ustadlarımız belə deyir. Sizin özünüzün də görünür ki, bir müəllim kimi yetişməkdə kiminsə rolu olub. Ocaqdan, bulaqdan qaynaqlanmışsınız. Təbii. Dediniz ki, Çopur Ələsgərin ocaqlığından təbii ki, gəlib bu qədər, bu məqama gəlib çatmışsınız. Ancaq hər kəs fikirləşər ki, biz verilişlərimizə sizi dəvət ediləndə həmişə şeir ortağı kimi dəvət edirəm, bədii qiraətçi kimi dəvət edirəm. Ancaq qoy tamaşaçılarımıza da bəli olsun ki, Kamandar Ələsgər oğlu təkcə bədii qiraətçi deyil, həm də gözəl aşıqdır, gözəl saz çalır, gözəl şagirdlər yetirir və eyni zamanda həm də bir ocağın dolu bucağını çiyinlərində daşıyır. Məsuliyyətdir, əlbəttə ki, mənim üçün məsuliyyətdir ocağımı yenə adını yaşatmaq, yəni onunla ümumiyyətcə o ustadların adını çəkəndə hər dəfə istər-istəməz adam məsuliyyət daşıyır. Yəni bir əskər, bir general adını eşidəndə istər-istəməz durub əlini qulağını mən qoyub kes vermək istəyir. Amma mən də o ustadların adını eşidəndə söhbətsiz ki, həm təsirlənirəm, həm də bugün o ustad şəhər ənənəsini yaşatdığım üçün o yolda əziyyətimi həmişə halal eləmişəm öz şagirdlərimə və istəyirəm bu ənənə yaşasın. Mən bilirəm ki, elə Günelin də, Fürdünün də, eləcə də mənim bunu ki, digər şagirdlərimin də özləri bir vaxt yəni o səviyyəyə gələcəklər ki, artıq bu sazı özləri tədris edəcəklər və mən bugün işlədiyim məktəbdə saz müəllimlərinin əksəriyyəti mənim şagirdlərimdir. Var elə şagirdim ki, bugün başqa rayonlarda saz dərsi verir, sazda tədris edir, sazın sirlərini öyrədir balalarımıza. Yəni bu işdə mənə elə gəlir ki, o ənənəni pozmadığıma görə mən fəxr edirəm və bugün o ustadların da quyruğu şad olsun ki, onların yurdunda biz fəaliyyətsiz dayanmırıq. Şəxsən mən özüm. Biz elə bu yolda sizə uğurlar diləyirik. Bax, bu məqam, sazı şagirdiniz çalsın, özünüz çalasınız, Günel Qurbanova bir ifa eləsin. Mən izninizi istəyim, üzr istəyirəm Kamandar müəllim, sözünüzü kəsdim. Ustad şagird mövzusu da bugün bizim ən gözəl mövzulardan biridir. Mən çox böyük məmnuniyyətlə istəyərdim ki, Kamandar müəllim sazı ifa eləsən, mən oxuyum. İzniniz olursa. Olur mu ustad?
Mənim ya, Ustad şair. Bayaq çox alovlu danışdın da. Əslində o alovdan gəldi yəni bu da. Birdən o alovda alınmaz yəni. Şayət ona. Yox, qətiyyən elə şey Cavab olmaz verməli. yəni. Çiçək xanımın ən sevdiyim saz musiqilərindən biri var, Qəhrəmanı havası. Aha. Bəlkə bir qəhrəmanı ifa eləyəsiniz. Benim əmniyyətim. Ustad şəhid görək nə Yəni bu qəhrəmanın havası içməklə yəqin müəllimini qəhrəman sayır da bu işdə yəni. Mənim müəllimim Bu hər dağlarda- zaman mənim üçün böyük bir idealdır. Bu dağlarda qəhrəmanlıqdan dolayı nədən danışa bilər ki? Təhsil ondan danışmaq. Hani mənim qoç kör oğlum yərə girə bu meydana. Çəkəndə Misri qılıncı, qəbzəsi Bəli. qalanı. Yox, mən Gəl- böyük məmnuniyyət. Gəlsin bir qəhrəmanlıq havamız. Olsun.
möhtəşəm təşəkkür eləyirəm bu cütlüyə də, bu birliyə də, bu şagird müəllim ünsiyyətinə də eşq olsun, var olun. Kəmandar Ələsgəroğlu Çopur Ələsgərin yurdunda, ocağında böyüyüb boya başa çatıb, beşi başında daim saz çalınıb. Mayanız saz üstündə yoğrulub, laylanız sazla çalınıb. Bugün niyə Kəmandar Ələsgəroğlu çörəyini sazdan yox, sözdən çıxardır? Suala görə çox təşəkkür edirəm. Bəlkə də mənə bu sualla heç vaxt müraciət eləməyiblər. Yəni mən bugün nəyə görə sazdan yox, mən sözdən. Bu əslində hər ikisi var. Sualın içində hər ikisi var. Yəni mənim bugün çörəyim həm sazdan, həm sözdən çıxır. Amma mən fəxr edirəm ki, mən bugün elə halal çörək qazanırım. Çünki mənim babam da aşıq olub. Yəni Aşıq Ələsgərin atası da, onun atası da aşıq olub. Sazsız mənim bir günüm olmasın. Çünki mən sazla nəfəs almışam, saz mənim çörəyim olub. Yəni lap balaca vaxtlarından belə. Çünki bizim evimizə də bərəkət, xeyir sazdan gəlir. Yəni. Ya atanız sizi sazla böyüdü. Bəli, sazı... Bugün kəmandar uşaqlarını sözlə böyüdü. Yəni hər ikisi var dedim. Burada da yəni qəribə bir şey yox. Yəni saz da, söz də hər ikisi vəhdətli olan da gözəldir. Aşıqlarımız sazla, sözlə, dastanla, şeirlə, sənətlə, ifa ilə, yəni, elin həmişə könlünü oxşayıblar. Bugün də belədir. Yəni mən bundan çəkinmədən belə də davam edəcəm yəni. Biraz ustadınız Çopur Ələsgərdən danışaqmı? Neçə illiyini qeyd elədik? Ötən 85 illiyini eləmi? Bugün bu il onun 85 yaşı tamam olardı əgər yaşasaydı. Allah rəhmət eləsin. Allah keçənləri bağışlasın. Çopur Ələsgər özündən sonra yəni bir irs qoyub gedib söhbətsiz. Yəni bugün mən fəxr edirəm ki, bax Günel kimi şagirdlərim, Fürdün kimi şagirdlərim birbaşa onun özünlə təmasda olublar. Kəmandar mənim düz qeyd elədi. Deməli, Şeyxam, getmişdim, bir mahnı var idi, onu nəsə bir tərəddüdüm var idi. Zəng elədim ki, baba, nə dərsən, nə edirsən? Dedi ki, qızım, ağrıyıram, uzanmışam. Dedim, baba, qurban olaram, gəlsəm bir mahnı var da, onu biraz məşq eləyə bilərəm. Dedi, axı, ağrıyıram. Dedim, çox xahiş edirəm də, onu efirdə oxumalıyam, müsabiqə vaxtı idi. Getdim, sağ olsun, Allah rəhmət eləsin, yer cənnət olsun. Onu mənə başa saldı və həmin ifanı çəkmişəm. Artıq bəlkə də Kəmandar mənim 2008-də idi, neçədə idi. Onu saxlamışam. Bəlkə elə yolda gələrkən maşında göstərdim Kəmandar müəllimə. Ələsgər baba ilə xatirələrimiz çox var, nə bilim, onun adı gələndə daha doğrusu kövrəlirəm. Bir ustad kimi demirəm, o bir qıraq oram. O insan, nə bilim, mənim üçün çox böyük dəyərli bir insan idi, çox. Əslində o böyük ustadların, o ozanların, mən deyərdim ki, rayonumuzda o axırıncısı idi. Yəni, o ənənin davamlısı olaraq söyləyirəm bunu. Yəni, böyük aşıqlarımızdan, Aşıq Şıvıldıqdan, Aşıq Məmmədquludan, Aşıq Ovalardan tutmuş ta Aşıq Hüseyin Bozalğanlı, Aşıq Əkbər, Aşıq Qədir. Yəni, bunların bir davamlısı idi o. Yəni, bugün aramızda yoxdur söhbəsi. Amma o irsi bugün bizim üçün yaşadıb, gətirib çatdırıb bizə. Bizim də onu gələcək nəsələ çatdırmamamız bizim günahımız və qəbahətimiz olar. Yəni biz də o yolda çalışırıq. Yəni müəyyən işlərimiz var. İnşallah müəyyən layihələrimiz var bugün. Onları həyata keçirəcəyik. Onun yubileyi ilə əlaqədar bu il 85 illiyi tədbirlər planı var. İnşallah elə sizin də televiziya olaraq dəvət edərik. İnşallah. Uğurlu olsun bütün işləriniz. Şeyxam, bir şey də vurğulayım ki, əsas odur ki, onların sinəsində saz var, beyinlərində söz var. Demək odur ki, bizim sazımız, sözümüz yaşayır. Bu da məncə bizə bəs eləyər. Sazı saz kimi yaşatmaq. Yəni, sazı əsas Tovuzda saz dəyərində qalınmı? Bəli. Urvatında dururmu? Tam məsuliyyətimlə deyirəm ki, bax bugün Tovuzda heç bir məclisdə siz o bayağı saz ifaçıları, sazın başına oynasanları görməyəcəksiniz. Çünki onu heç orada o əyləşən cəmaat o el da qəbul eləməz. Onu heç yaxın qoymaz. Yəni o sizi o tırnaq arası populyar saz çalanları, ifaçılarını Tovuz məclislərində bax müəllim müəllimdə təsdiqləyək ki, görməyib heç vaxt. Görə də bilmərik. Çünki onu qəbul Kəmandar müəllimin tələbələrindən olanlar var. Yəni. Kəmandar müəllimin tələbələrindən olanlar var ki, məsəl üçün Fürüddündür, Rövşəndir, bəli. Xalid var, olanlar var. Mənəm və başqa qız ifaçılarımız var ki, Şahanə var. Hamısı öz dəst xəttini qoruyanlarıq. Tovuzdan söhbət gedirsə. Amma Azərbaycanda çox təəssüf ki, elə bir insanlar var ki, o saz mühiti orada yaşayırmı? Bəli. Sazı saz kimi ifa edirlər. Gəlin. Tam.
Kamandar Ələsgəroğlunu verilişə dəvət eləyəsən və ondan eşqdən, məhəbbətdən, Allah sevgidən şeirlər almayasan. Şagirdlərinizdən bir müşayiət eləsin. Bayaq köklənmişdiniz. Firudin saz çalanda bilmədim nəyə köklənmişdiniz. Gəlin axarınca şeirlə gedib Xata gəldi yenə, musiqilərinizə. sevgi gəldi. Bu yaşda sevgi, məhəbbət dərəm. Sehirləyib gözün məni, hara çəkir sözün məni, agah elə özün məni, bu mənim sevən yaşımdır. Mən aslanam yaralanmış, yar yoldaşdan aralanmış, ömür günü qaralanmış, mənim sevən yaşımdır bu. Yox nazını çəkənmərəm, baxsanda güləkənmərəm, açanmaram, kənmərəm, mənim sevən yaşımdır bu. Sinəsiz şan olaram, dost ikən düşman olaram, dillərdə dastan olaram, mənim sevən yaşımdır bu. Çətindir eşqin sınağı, sinəmdən getməyib dağı, Saqif olar el qınağı, mənim sevən yaşımdır bu. Mənim sevən yaşımdır bu. Gəl əl-ələ tutub gedək. Gedək biz olmayan yerə. Hər dərdi unudub gedək. Dərdimiz olmayan yerə. Burada qoyaq özümüzü, bu qırışan üzümüzü, bu köhnələn sözümüzü. Gedək söz olmayan yerə. Bir kimsə tutmasın xəbər, gəl çıxıb gedək bir təhər. Bu ev, bu küçə, bu şəhər, bu dəniz olmayan yerə. Atam oğlu az çapalar. Sən deyən çətin tapılar, bu ramizi kim aparar, bu ramiz olmayan yerə. Gəl əl-ələ tutub gedək, gedək biz olmayan yerə. Sözümüz, dərdimiz olmayan yerə, olmayan yerə. Səhərlərin şeyləri tək, kipriyində donar olsam, axşamların şəfəqi tək, gözlərində yanar olsam, ayrılığın sazağından buz bağlayıb donar olsam, məni yenə sevərsənmi? Nəyim vardı sən apardın, indi daha nəyim qaldı? Bir həsrətdən yanan sinəm, bir sızlayan neyim qaldı? Dilimdə bir son nəğməmiz, bir də bircə deyim qaldı. Məni yenə sevərsənmi? Könlümüzün yaraları görürsənmi bitişməmiş? Nə qaldı ki üstümüzdən addamamış, ötüşməmiş? İkimizdən birimizə əcəl gəlib yetişməmiş. Məni yenə sevərsənmi? Məni yenə sevərsənmi? Həsrət sönən deyil, səndən gələn o məktublar bir də sənə dönən deyil, yandırmışam onları. Keçmişləri silsin deyə, yenə qəlbim gülsün deyə, o məktublar yanmalıydı, sənli günlər ölsün deyə, yandırmışam onları mən. O günləri anmamaq üçün, səni yaman sanmamaq üçün, nə zamansa oxuyanda öz ürəyim yanmamaq üçün. Yandırmışam, yandırmışam onları, yandırmışam onları. Onlar yalqız olmuşdular. Onlar yalqız olmuşdular. Etibarsız olmuşdular.
Bir vaxt sənin qəlbin idi, indi kağız olmuşdular. Yandırmışam onları mən. Qəlbimi gözümdə sıxdım, öz evimi özüm yıxdım. Səndən olan acığımı yazıq məktublardan çıxdım. Yandırmışam onları mən. Ürəyimdə min bir sual, üzür məni fikir, xəyal. Məktubların acığını mənim bu məktubumdan al. Yandırmışam onları mən, yandırmışam. Neyim, yandırmışam onları mən. Daha qəlbim dinən deyil, daha həsrət sönən deyil. Səndən gələn o məktublar bir də sənə dönən deyil, bir də sənə dönən deyil. Yandırmışam onları, yandırmışam onları, yandırmışam. Ay Fürdün, sazında ay zalim oğlu, qəm pərdəsi var. Əllərin dəydi mi, qəm ağlayacaq. Qoskoca bir kişi bu məclisdədir, burada həm güləcək, həm ağlayacaq. O keçən günlərə ilə toxunma, altında qor yatan külə toxunma. Al sazı əlinə hələ toxunma, məni görən kimi sim ağlayacaq. Qəlbim oda düşər, sussan kilisən. Bu dərdi bilənin elə biri sən. Zilə qalx, bəmə yeni özün bilərsən. Zil qana düşəcək, bəm ağlayacaq. Xəstəyəm dağlarda qarım yox daha. Yadlara qalası varım yox daha. Atam yox, anam yox, yarım yox daha. Məni kim ağlasa, kəm ağlayacaq. İtirdin bir ömür vaxtı, deyəsən köş gedir ailələ vaxtı. O qara sazınla bu qara baxtı, bəs sən ağlamayıb kim ağlayacaq? Bəs sən ağlamayıb kim ağlayacaq? Meclisime gelen güzel, meclisime gelen güzel, halın yaman hal görür. Leyli leyli ya leyli leyli derdi Naz hatiri ay bağlama ay bağlama
Yar gərək yarın qeydinə qala yalvara yalvara hərdən küstürüm gönlüm Allah yalvara yalvara Yar gərək yarın qeydinə qala yalvara yalvara hərdən küstürüm gönlüm Allah yalvara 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 qaldım yalvara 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 qaldım yalvara yalvara
gözəl təşəkkür eləyirəm. Günel xanım, var olun, hər birinizə minnətdaram. Baxın, musiqiçilər sizi belə gözəl müşahidə elədiyinə görə bütün musiqi heyətimizə təşəkkür eləyirəm. Mən çox təşəkkür edirəm Çiçək xanım. Mən burada tək oxuya bilmərəm. Məni müşahidə edən bu gözəl ansambla, başda Mail müəllim olmaq şərt ilə, Mehman qardaşım, Firudin, Aqil, Ramiz, hər birisinə təşəkkürümü bildirəm. Çox sağ olun, təşəkkür edirəm. Sənətkarlar var ki, oxudur. Elə gözəl ifa edirlər. Əlbəttə ki, belə Həm də gözəl bu məkanın özü o, sənətkarlar. yəni. Məkanın özü Mən bilmirəm, məkan oxudur, yoxsa Gözəl yerlərdə qala musiqi dibində oxumamaq heyətimiz olar. oxudur. Qala dibində oxumamaq olar. O da elə bu yaradıcı qurumumuza, musiqi heyətimizə təşəkkür eləyək. Müəllim, başda olmaqla hər biriniz əlləriniz var olsun və eyni zamanda bu çəkilişimizə dəstək olan və bizə bu gözəl məkanı ayırdığına görə bizim Gəncəmizin və Göygölün deyək, ən səfalı Dilbər güşələrində yerləşən Topal Həsənli kəndindən Qaradibi ailəvi istirahət məkanının bütün işçi heyətinə və rəhbərliyinə bu məqamda təşəkkürümüzü yetirək və ən gözəl musiqilərimiz də elə bu dəm bax bizi seyr edən bütün tamaşaçılarımız, və sözsüz biz izləyicilərimiz. qala dibinə bu kəndə mən ilk dəfə oluram məsələn bax bu məkanda, yəni mən tez-tez gələcəm. Söz Biz bu çəkilişləri bura salırıq ki, siz tez-tez bura gələsiniz. Çox bəyəndim. Əsri yoxdur, hə, Kamandan Bəli, mənim çox yollar. gözəl Mən məkan. olmuşdum burada. Çox Bu gözəl bir dağların yerdir. ab havasının ahəngindən və ritmindən çıxmayaq. Yəni gəlin musiqiçilərin dilinə xaric getməyək. Elə ritmdə qalaq. Çünki az sonra Mail müəllim birazdan deyəcək ki, mən üşüdüm, əllərim donubdur, daha barmaqlarım getmir. Gəlin bu ahəngdən çıxmayaq, beləcə davam eləyək. Tovuzumuzun o gözəl ab havasını udmuş sənətkarlarımızdan biri də Mehman Tovuzludur. Bəli. Gəlin bu dəm elə bax bu musiqiçi qardaşların müşayiəti ilə Mehman Tovuzludan bir ifa alaq. Görək o nə demək istəyir öz alətindən. Artıq öz sözünü çoxdan deyir. Yenə deyəcək.
Çox sağ olun. Bu da Güzeldir. Mehmet Hovuzlu'nun güzel ürəyini olsun. qoyduğu Bəli. öz alətindən bir ifa. Bəlkə elə sıralanma ilə gələk. Kamandar bəy. Bəli. Belə deyirəm. Bugün bizim mövsümün sonu üçün, yəni mövsümün sonu üçün sonuncu verilişimizdir. İnşallah biz bir də izləyicilərimizlə, tamaşaçılarımızla payız dönəmində görüşə gələcək belə ilk verilişimizlə. Mən ona görə istəyirəm ki, bax bu verilişimiz bu ovqatda, bu aurada geçsin, bu əhval-ruhiyyədə geçsin. Bir halda ki, belə gözəl sənətkarlarımız hamısı buradadır. Gəlin elə hər kəs öz məharətini göstərsin də. Bax, Mail müəllimin öz ifasını alaq. Mail müəllim də hər daim regionda olan sənətkarımızdır. Bizim əlimizdən alırlar. Ancaq bir halda ki... Öz razılığıyla baş. Öz razılığıyla gəlir. Müvəqqəti olaraq. Bir ifanı Mail müəllimdən alaq. Bir ifanı sazda sizdən alaq. Birini də Günel xanımın özünün sazında öz ifasını alaq. Çünki Günel Qurbanova Çeşmə Folklor Ansamblının üzvüdür, solistidir. Və çox da gözəl Gülarə Azaflının bəli, Gülarə xanım rəhbərliyi ilə Çeşmə Folklor Ansamblının salamlayırıq buradan da Gülarə xanım üzvüsünüz və gözəl də yeniliklər eləyirsiniz. Biz hər zaman sizi izləyirik. Bax, bu dəm sözünüz varsa sözünüz gəlsin, ya ifalarımız gəlsin. Mail müəllimin ifası olan yerdə bizim nə sözümüz olsun ki, buyursun Mail müəllim. Hər vaxtınız xeyir olsun. Bütün tamaşaçılarımı salamlayıram. Əliyev Aqil müəllim bayaqdan elə oradan Himzim eləyir. Himzim eləyir ki, bu dağların ətəyində bir uca dağlar. Nə gözəl olar. Gəlsin Mail Quliyevin özündən bir solo ifa.
Göylər dolub boşalır, axan dolu buludlar, dumanlar hesabına. Gecə gündüz qaynaşır, dənizlər xoşbəxt olur, limanlar hesabına. Yaxşılardı dünyanı yaraşığa mindirən, dağılardı bu dünya yamanlar hesabına. Yaxşı ki ulu Tanrı qoruyur bu dünyanı, dünya duruş gətirir, dürüst, saf əqidəli insanlar hesabına, imanlar hesabına. Bu sənət yaşayır belə sənətkarlar hesabına. Həsrətin araya attı dağ dərə. Həsrətin araya attı dağ dərə. Sönən ışıq oldun, batan səs oldun. Qayıt mənim gülüm, qayıt bu yerə. Ay mənim istəyim, nə gəlməz oldu. Ümidlər, arzular pərəm-pərəmdir. Qəlbə təsəllidir xatirələrim, bir halımı soruş, könlümün dindir. Axşamlar yadıma düşür səhərim. Qayıt mənim gülüm, yerbəyer elə. Dərdli səhərləri gecələrsən, çaşıb başqa yolla gedirəm elə, düz öz qaydasınca küçələrsən. Qayıt yerinə qoyayı günəşi, yenə olduğu tək görüm həyatı, qayıt gözüm nuru, könlüm atəşi, qayıt sahmana sal bu kainatı. Qayıt mənim gülüm, yerbəyer elə. Qayıt mənim gülüm, yerbəyer elə. Dərdli səhərləri gecələrsən. Qayıt gözüm nuru, könlüm atəşi, düz öz qaydasınca küçələrsən, küçələrsən. Qayıt, qayıt. Bu gecə bomboş beşiyəm. Ürəyim canım, hardasan? Bir sahipsiz ev eşiyəm. Mülk cahanım, hardasan? Çiçək arzum soldu axı, hicran uzun yoldu axı. Axşam səhər oldu axı, qürubum, danım, hardasan? Gəl gözümə görün qayıt, gül ətrimə bürün qayıt, son nəfəsi verim qayıt, sirri pünhanım, hardasan? Yox gümanım, yox əlacım, kimə yalvarım əlaşım, viran olur təxt tacım, təxt-i sultanım, hardasan? Təxt-i sultanım, hardasan? De görüm indi hardasan. Qu səsim uçunur sənə, yetim yurt yeridir canım, nəfəsim uçunur sənə. Hardasan indi, hardasan, yerdə göydə yoxsan axı, divanəyəm, dərd əhliyəm, neydə, meydə, yoxsan axı. Sən hardasan, tapanmadım, gəzdim bu dünyanı tamam, yer üzündə, göy üzündə. Sən varsan, sən varsan, bəlkə mən yoxam, mən yoxam. Ne görüm, hayatım.
olsun, var olun Mahal müəllim. Bilirəm, deyir ki, bu mənim nə qarmonumun səsidir, nə də barmaqlar mənimdir. Çünki əllərim doğru. Ancaq bu soyuq üçün burnumuzun ucu göynəyəcək 5-10 gündən sonra. Yəni o yayın qızmar günlərində elə arzulayacaq ki, bax bu soyuğu, bu küləyi. Bu axarla elə üzü küləyə gedək, davam eləyək. Aşıq Güneldən gəlsin ifa, yoxsa sizdən kəmandar saz? Mən sözümü dedim daha, yəni sazda. Ancaq sizdən bir solo saz da almaq istəyirik, mümkün olarsa. Mən etiraz edərəm. Gəlin Günel xanıma verək, o ovqatdadır, hazırdır artıq ifa üçün. Gəlsin bir ifa Günel xanımla. Leyli leyli
Teşekkür edirik Günel Qurbanova, var olun. Bu da sizin sazınızla olan bir ifa, bir ərmağanınız. Tamaşaçılarımız için minnətdarıq. Yavaş-yavaş verilişin sonuna yaxınlaşmaq üzrəyik. Kəmandar Ələsgəroğlu. Gəlin elə məqamı düşmüşkən bir ifanı da sizdən alaq. Görək doğrudan mı siz Çopur Ələsgəroğlusunuz və bu adət ənənə doğrudan mı o yurtda davam eləyir? Və sizdən sonra kimlər davam elətdirir? Bu saz ənənəsini yaşadan var mı yurdumuzda, ocağınızda? Biz bugün sazın, sözün, musiqinin, yəni xoş ovqatın bir işığına gəldik. O yurtda bugün saz yaşayır. Yəni bugün mənim evlatlarım, mənim qardaşımın evlatları bugün saz ənənəsini, saz musiqisini, aşıq sənətini yaşatmaqdadırlar. Mən də istəyirəm burada bugün hamı birlik nümayiş elətdirdi. Bəli. O böyük Yunus Əmrə deyirdi, bizim böyük Türk şairi, aşığı. Dərviş Yunus söylər sözü, yaş doludur iki gözü. Bilməyən nə bilsin bizi? Bilənlərə salam olsun. Yəni bizi bilməyənlər, bizim nəyə qadir olduğumuzu bilməyənlər nə bilər ki biz nəyik, kimik, hardan gəlib, hara gedirik. Ona görə də mən istəyirəm, əgər ki imkan yaradırsınızsa, mənə söz vermək istəyirsinizsə. Bir ifada sizdən alaq. Bir saz, bir qəhrəmanlıq, bir birlik havası səsləndirərəm. Bir Koroğlu beytisi. Nə gözəl. Məxsusi. Əgər icazə versəniz. Məxsusi Kəmandar Ələsgəroğlu'ndan bir birlik havamız gəlsin verilişimizin sonu olaraq. Yəni biz... Yəni mən hər verilişdə, ümumiyyətcə, yəni mən heç vaxt solo ifalarımla yəni yadda qalmamışam. Ümumiyyətcə, həmişə çiyin qaçırmışam, boyun qaçırmışam ifalardan. Amma bu veriliş üçün yəni həmişə hazıram. Təşəkkür eləyirik. Yəni tamaşaçılarımız görsün ki, doğrudan da sizin sazınız elə sözünüzə bərabərdir və səsinizə, nəfəsinizə bərabərdir. Gəlsin bir ifamız sizdən. Çox sağ olun, təşəkkür ederim Kəmandar bəy sizə. Bu dağların o üzü gerçekten bir bozkurt haykırtılı. Bak sazımızdan, sözümüzden, özümüzden bu birliği gözlüyor. Ve siz de o Köroğlu havalarıyla verişimizin sonunu kapadınız. Yani öz ifanızla kapadınız. Biz yavaş yavaş artık verişin son dəqiqələrini deyək, yekunlaşdırmaq üzrəyik. Mən hər kəsə təşəkkür edirəm. Var olun, əlləriniz var olsun. Və Güney xanım, sizə məxsusi təşəkkür edirəm ki,
ki, zamanınızı, vaxtınızı bizə ayırıb, bu uzaq yol yaxın elədiniz, gəldiniz. Çox sağ olun, var olun. Sonda Kəmandar bəy, sizdən bir xudafizləşmək üçün, elə həmin verilişin sonu üçün, həm mövsümün sonu üçün bir pay alaq, bir ərmağan alaq, bir söz alaq. Qılınc oynadaraq, at kişin edərək, bir vaxt dəniz kimi ləpələnmişik. Bir sapı qırılmış boyunbağı tək, indi yer üzünə səpələnmişik. Yetim arzuların hıçqırıq səsi, qarışıq içimdə biri-birinə, mənim ürəyimdə bu qəm ləkəsi, oxşuyur çəməndə ocaq yerinə. Yetim bir tütəkdən ayrılan səsəm, arzum gül açmasa gülə bilmərəm. Türkün arasında birlik görməsəm, uzanıb rahatca ölə bilmərəm. Çevirin, qaldırın bu torpaqları, bu buz ayrılığın başını üzün. Yığın qəbirlərdən göy muncuqları, qırılmaq bilməyən bir sapa düzün. O günlər gələcək, qırılmaq bilməyən bir sapda olacaq, bir sapa düzülüb, böyük bir ideyanı gerçəkləşdirəcək. Bir olub birgə olacaq, bütün Turan olaraq, Türk dünyası olaraq. Hər kəsə təşəkkür eləyirəm və Ramiz Rövşən belə deyirdi, nə var Allahdan yuxarı, nə var qəbirdən aşağı, çəkdiyim ahdan yuxarı, bildiyim sirdən aşağı. Niyə günüm gündüzümdə, quşlar azır göy üzümdə, göz yaşlarım quş gözündə tökülür dən-dən aşağı. Demə biz ki quş deyilik, Allaha tanış deyilik. Ruhum dur yığış gedirik, ruhum dur yığış gedirik. Sən yuxarı, mən aşağı, sən yuxarı, mən aşağı. Türkün böyük şairi Nəcib Fazil Qısakürək isə deyirdi, gedəriz nur yolu izdə gedəriz, taş bağırda sular dizdə gedəriz. Bugün akşam olur, biz də gedəriz. Qalar dodaqlarda şarkımız bizim, qalar dodaqlarda şarkımız bizim. Dodaqlarda qalan şarkılarımızla gecələriniz xeyrə qalsın. İnşallah yeni mövsümdə, yeni çəkiliş məkanlarında, yeni musiqili qonaqlarımızla görüşərik. Dəyərli izləyicilərimiz, Allahın əmanında olasın.